Tokyo Paralimpiyadasında qızıl medal kazanan Şahane Hacıyeva mükafatlandırma mərasimində gözyaşlarını saxlaya bilməyib. Himnimizin səsləndiyi an Şahane hislərinə hakim ola bilməyərək duyğulanıb. Xatırladaq ki, Şahane Tokyo Paralimpiya oyunlarında ölkəmizə ilk qızıl mükafatı kazandıran atlet olub. O mübariziyə 4-də 1 final mərhələsindən start vermişdi. Yaponiyalı Shizuka Hanagaiye qalib gələn Hacıyeva Rusiyalı Victoria Potapova'ya rəqib olmuşdu. Onu da məğlub edən idmançımız finalda Fransalı Sandrine Martine üzərində qələbə qazanaraq turnirin qızıl medalına yerlənib.